vaxt vardı ki, Azərbaycan əhalisinin yarısı, xeyli qismi cəbhəçi, hərəkatçı, böyük azərbaycançı, turançı idi. Vətən və millət uğrunda ölümə belə hazır idilər. İndi onların bir qismi kənara çəkilib, bir qismi yorulub dayanıb, bir qismi isə hələ də aldanmaqdadır. Mən bugün Əli Kərimlinin uzun müddət yanlış siyasətinə qurban olan insanlara, hərəkatçılara özümü tutub deyirəm, bəsdirin, ömrünüzü çürütdünüz. 30 il bəsdir. Yıxıldılar, qollarından tutub qaldırdıq. Yıxıldılar, qollarından tutub qaldırdıq. Qaldırmayanda xalqı məcbur etdilər ki, onları qollarından tutub qaldıraq. Amma heç nə dəyişmədi. Həyatımızda heç nə dəyişmədi. 88-ci ildən bu yana bir dəfə köynəyini, kostyumunu dəyişməyən cəbhəçilər, hərəkatçılar tanıyıram. Amma bu həyatı sizə rəva görənlər, özlərinə rəva gördülərmi? Onun üçün də mən bütün cəbhəçilərə, bu həyatı yaşayan, zülüm çəkən hərəkatçılara özümü tutub deyirəm. Mənim mübarizəmə sahib çıxın, mənə dəstək olun. Mənə dəstək olun ki, yeni bir sivil dəyərlərə söykənən, diyaloq bacaran, müxalifət formalaşdıraq və problemləri bir-bir, mərhələ-mərhələ həll edə bilək. Bilirəm ki, bir çox hərəkatçıların pensiyaları yoxdur. Mən sizə söz verirəm ki, bu yanlış siyasət nəticəsində ömrünüzü Əli Kərimlinin kimilərin və onun yalanına verdiyiniz həyatınızı dəyişmək üçün əlimdən gələn edəcəm. Sizin üçün yeni qanun qəbul olunacaq və pensiyalarınız, sosial həyatınız, problemləriniz düzələcək. Azərbaycanın 43 istiqlalçı deputatı var. Söz verirəm ki, sizinlə bağlı xüsusi qanun hazırlanacaq və sizə xüsusi status veriləcək. Mən bunu sizə söz verirəm. Əziz millətim, mənə görüşlərdə sual verirsiniz ki, niyə birləşə bilmirsiniz? Niyə bir-birinizi tənqid edirsiniz? Niyə inteqrasiya etmirsiniz? Məgər siz bilmirsiniz ki, 30 ildir bu suları bulandıranlar var. Bu suyu bulandıran Əli Kərimli idi, bugün də Milli Şura və onun sehirli çubuğudur. Mənə deyirlər, nədən Əli Kərimlini tənqid edirsən? Amma mən sizi inandırıram ki, Əli Kərimlinin birbaşa və dolayısıyla kənar şəxslərlə burada oturan cəm namizədlərin hamısını təhqir elətdirdiyi, bizim heç onun haqqında dediklərimizin, yəni bizim dediklərimiz heç onun etdiklərinin 0,1% deyil. 24 saat ərzində o və onun tərəfdarları burada oturan namizədləri aşağılamaqla məşğuldur. Bəs buna da bir fikir vermək lazımdır. Yəni bizim Əli Kərimli adlı problemimiz yoxdur. Mən hətta Əli Kərimliyə qarşı və Milli Şuraya qarşı olan incikliyimi unudub, inteqrasiya, birləşmək istəyirdim. Hətta onun önə çıxmasına da etiraz etmirdim. Amma görünən budur ki, onun məqsədi əbədi olaraq müxalifətdə birincilik uğrunda mübarizə aparmaqdır. Bizim isə yox. Mənə sual verirsiniz ki, nədən İlham Əliyevi tənqid etmirsiniz? Mən neçə illər sərt tənqidlər etmişəm. 30 ildə sərt tənqid edənlər mən də içində. Nəyə nail olduq ki, bugün də o tənqidləri davam etdirək? Mənə deyirsiniz ki, bizim çoxlu problemlərimiz var, mənə təkliflərinizi verirsiniz, problemlərinizi yazı şəkildə təqdim edirsiniz və deyirsiniz ki, razı müəllimə, əgər siz seçilməsəniz, xahiş edirik, bu sənədləri, bu problemləri seçilən namizədə çatdırın. Mən indi sizə sual verirəm. Əgər mən burada oturan namizədləri tənqid etsəm, onların şəxsiyyətini aşağılasam, onlarla problem yaşasam, namizəd İlham Əliyevin nümayəndəsi Əli Əhmədovla burada söz güləşdirsəm, onu tənqid etsəm, mən sonra onlarla necə diyaloq quracam? Mən onlarla necə siyasi diyaloq apara bilərəm? O problemləri onların nəzərinə necə çatdıra bilərəm? Azərbaycan, gəlin etiraf edək, nə Amerikadır, nə də Fransa. Azərbaycan müsəlman və şərq ölkəsidir. Öz adət ənənələrimiz var, qaydalarımız var, davranışlarımız var və bu dəyərlərdən kənara çıxanda problemlər yaşanır. Biz siyasi mədəniyyət üçün diyaloq formalaşdırmalıyıq. Söyüş və təhqirlərə yox deyək. Çünki söyüş və təhqirlər aparılacaq və nəzərdə tutduğumuz diyaloqlara böyük maneçilik törədir. Və eyni zamanda söyüş və təhqirlər bizi siyasi diyaloqdan uzaqlaşdırmaqla bərabər həm də Azərbaycan xalqının vətəndaş müharibəsini sürükləmək cəhdidir. Onun üçün də mən bütün siyasi mübarizə iştirakçılarını
bu cür ritorikalardan kənar durmağa səsləyirəm. Mən Azərbaycanda tam oturuşmuş demokratiyanın tərəfdarıyam. Bugün demək olmaz ki, Azərbaycanda demokratiya yoxdur. Sadəcə bizim arzuladığımız, başqa ölkələrdə deyək ki, müqayisə edəcəyimiz Almaniya, Fransa, Böyük Britaniya kimi ölkələrlə müqayisədə zəifdir. Və Azərbaycanda demokratiya olmasaydı, bu qədər geniş spektri əhatə edən namizədlər də burada çıxış edə bilməzdi. Sosial şəbəkələr azad olmazdı. Və amma bir məsələni də haşiyə çıxaraq qeyd edim ki, söyüş və təhqirlər nəticəsində oradan olunan o iftiralar, şər, böhtan, insanların şəxsiyyətinin alçaldılması nəticəsində artıq belə bir suallar və tələblər ortaya çıxacaq ki, sosial şəbəkə məhdudlaşdırılsın. Bunun məsuliyyətini və günahını kim daşıyacaq? Mən sizə söz verirəm ki, əgər mənə etimad göstərsəniz, Azərbaycanda tam demokratiyanın oturuşması üçün olan maniyaların hamısını aradan qaldıracağım. Və qeyd edim ki, bir dəfə uca bayrağını qaldıran bu xalq və şərq aləmində ilk demokratik cümhuriyyət bayrağını qaldıran Azərbaycan yeni nümunələr yarada biləcək. Və mən inanıram ki, bizim yaratdığımız, hal-hazırda hazırladığımız milli demokratiya modeli bütün bu suallara cavab vermiş olacaq. Azərbaycan elə bir demokratik ölkə olacaq ki, nəinki Azərbaycan bütün müsəlman ölkələri Azərbaycan müsəlman ölkələrinə örnək göstəriləcək. Və mən buna inanıram və inanıram ki, nə qədər ki, Amerika, Fransa, qərb demokratiyasının beşiyi sayılırsa, Azərbaycan da şərq dünyasının, müsəlman dünyasının beşiyi sayılacaq.